Ermənistan'a biz şans verirdik. Hele 2016-cı ilde aprel dövüşleri zamanı şans verdik. Ve o vaxtki junta başçısı Sarkisyan acı məğlubiyyətdən sonra torpaqları bize qaytarmaq sözü vermişdi mənə. O vaxt aprel dövüşleri gedə-gedə onlar gecə gündüz Moskvaya Rusiyanın baş qərargah rəisinə zəng edirdilər ki, Azərbaycana deyin ki, müharibə dayansın. Yalvarırdılar. Biz o şərtlə dayandırdık ki, dərhal danışıqlar başlasın. Və başlamışdır. Müharibə dayanandan sonra, bir aydan sonra Viyana'da artıq Minsk qrupunun həmsədr ölkələrinin Xarici İşlər Nazirləri səviyyəsində görüş keçirilmişdir. Nə üçün o vaxta qədər bu səviyyədə görüş keçirilmirdi? Ama indi aprel döyüşlərində biz ermənilərin başına bir zərbə vurandan sonra dərhal may ayında keçirildi. İyun ayında Rusiyada zirvə görüşü keçirildi. Və Sarkisyan söz vermişdi mənə ki, mənə iki həftə vaxt lazımdır. Mən indi söz verirəm ki, bunu həll edəcəm. Dedim, yaxşı. Çıxdı, getdi. Ondan sonra orada ya özləri təşkil eləmişlər, ya özü özlüyündə belə bir hadisə yaranmışdı, o polis bölməsini zəbt etmişlər. Bunu bəxana gətirərək imtina etdi. Yenə də bizi aldatdılar. Tək Sarkisyan yox. Onların hamısı. 2018-ci ildə Naxçıvan əməliyyatı. Yenə də onlara dərs verdik. Yenə də göstərdik ki, axırı pis olacaq. Məhv edəcək sizi. O da dərs olmadı. O da düşdü hakimiyyət dəyişikliyinə. Ermənistana təzə hakimiyyət gəlmişdi. Ondan bir ay sonra biz uğurlu əməliyyat keçirərək önəmli strateji yerləri Naxçıvanda sərhəddə götürmüşük və artıq Qarabağa gedən yola tam nəzarət edirdik. Və müharibə dövründə, indi bu sir deyil, bilirdik ki, nə aparılır Dağlı Qarabağa. Bilirdik. İstənilən an o yolu kəsə bilərdik. Sadəcə olaraq buna ehtiyac yox idi. O da dərs olmadı. Ondan sonra bizdən vaxt istədilər, yeni hakimiyyət ki, vaxt verin, biz burada daxili problemləri həll edək, köhnə bu xunta nümayəndələrinin problemlərini həll edək, bizə vaxt verin, biz həll edəcəyik. Yenə də aldatdılar bizi. Ondan bir il sonra Ermənistan başnaziri çıxıb demişdi, Dağlı Qarabağda Qarabağ Ermənistandır. O nə demir? Deməkdir ki, danışıqlar qurtardı, mənasızdır. O danışıqların sonuydu. Və digər təhribat xarakterli addımlar, hərəkətlər, çıxışlar göstərirdi ki, Ermənistan torpaqları qaytarmaq istəmir. Və azad edilmiş torpaqlarda gördüyümüz mənzərə, sizin dəf etdiyiniz o təmas xətləri, o müdafiə xətləri göstərir ki, bir qarış torpaq vermək istəmirlər. Başımızı aldatmaq, öz himayədarlarına arxalanmaq, onlardan müftə silah almaq, siyasi dəstək almaq, onların ölkələrində yaşayan lobbiçilərdən istifadə etmək və əbədi bizi bu vəziyyətdə saxlamaqdır. Bu idi onların niyyəti. Ondan sonra iyul, sentyabr aylarında təhribatlar dövlət sərhədində, ondan sonra avqust ayında diversiya qrupu göndərildi və sentyabr ayında artıq ikinci Qarabağ müharibəsi başlamışdır.